yoxdum, həvəsim yoxdum, pulum yoxdum, çox məşğulam. Bu cümlələri nə sıxlıqda istifadə edirsiniz ingilis dili öyrənmək istəyərkən? Əminəm ki, ən azından bu cümlələrdən birini, bir neçəsini və yaxud da ki, buna bənzər başqa cümləri istifadə etmisiniz. Məşhur Louis Hay deyir ki, bu tipli cümlələr bizim dəyişikliyi olan reaksiyamızdır, dirəncimizdir. Biz psixoloji olaraq dəyişikliyə hər zaman dirənc göstəririk. İngilis dili öyrənməkdə həyatımıza gətirdiyimiz bir dəyişiklikdir və psixoloji olaraq biz rahatçılığa, konfort zonamızdan çıxmamağa, yeniliyə cəhd etməməyə çalışırıq. Bunun qeyri-verbal mesajları və siqnalları da var. Məsələn, ingilis dilində hazırlaşmaq zamanı gəldikdə, başqa otağa keçmək, söhbəti dəyişmək, bizə daha xoş gələn başqa şeylər izləmək, özümüzü işdə o qədər məşğul etmək ki, ingilis dilinə vaxt ayırmamaq və yaxud da ki, davamlı olaraq təxirə salmaq, gələn həftədən başlayaram, sabahdan başlayaram kimi siqnallar. Bunların hansı sizə tanış gəlirsə, deməli siz düzgün videodasınız. Bu videoda mən Louis Hay'in dediklərini sizinlə paylaşacağım. Yəni, mən ondan öyrənmişəm, ümid edirəm ki, sizin də suallarınıza cavab vermiş olacağım. Louis Hay, əvvəldə qeyd etdiyim kimi, bizim hər zaman dəyişikliyə direnc göstərdiyimizi, hər zaman etdiyimiz şeylərə davamlı etmək istədiyimizi göstərir. Məsələn, yuxarıda dediyimiz mesajlar, həvəsim yoxdur, tənbələm, mən dildə bacarıqsızam kimi sözlər. Bunu niyə istifadə edirim? Bunun bir çox səbəbləri var, deyir Lucy. Bunlardan biri ola bilər ki, əvvəllər bizə kimsə bunu deyib. Məsəl üçün, kimsə bizə deyib ki, siz bu dili öyrənə bilmərsiniz, sizin bacarığınız yoxdur. Və biz bunu həqiqət qəbul edərək, həmişə ona inanırıq və çalışırıq. Bunu bir bəhanə kimi istifadə edir və çalışırıq ki, dildən uzaqdıraq. İkinci bir səbəb bu ola bilər. Gün ərzində beynimizdən çoxlu mesajlar keçir və bunlardan biri də mən bu dili öyrənməyə həvəsim yoxdur və yaxud da bacarışsa mesaj ola bilər. Beyin onu algılayır və sonradan bizə bənzər digər insanlar da görürük və özümüzə bir növ dəstəkçi tapırıq, bu mesaja gedicə inanmağa başlayırıq. Əgər diqqət etsənə, bu cümlələr sadəcə bir cümlələrdir və biz ona inanaraq onu həqiqətimizə çeviririk. Bəs bunun həll yolu nə ola bilər? Bu mesajların tam əksini demək və tam əksinə inanmaq. Məsələn, səbirsizəm sözün əvəzinə, mən çox səbirliyəm. İngilis dilini öyrənməyə bacarırsam əvəzinə, mən çox bacarıqlıyam. Həvəsim yoxdur, həddindən artıq həvəsliyəm. Deyərək bu mesajları dəyişmək və onlara özümüzü inandırmaq. Necə inandıra bilərik? Bunu dəfələrlə özümüzə təkrarlayaraq və inanaraq təkrarlayaraq. Çünki bəzən bu mesajı deyərkən içimizdə və yaxud da ürəyimizdə bu onsuz da uğuru deyil deyə bir səs də eşidə bilərik. Lakin bunu dəfələrlə təkrarlayın və çalışın ki, içdən inanın. Bir müddətdən sonra artıq həvəsinizin gəldiyini, həmin fikrə inandığınızı görəcəksiniz. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Sizin həvəsiniz var, marağınız var və siz çox səbirlisiniz. Növbəti videolarda görüşənədək. Hələlik.